Küseceğim ben. Çünkü sözü düz diyene yer hele azdır. Yanmamma bilenin işleri sazdır. Ondan inciyen de Mehmet Arazdır deyersen dünyada küseceğim ben. Hiç kesmenem deyip şişelenmesin. Sönen ocakların yanan vakti var. Ömürlü semada kuş da dayanmaz. Onun da göylerden inen vakti var. Kaynaya kaynaya kazan daşanda, sen hedi keçende hedi aşanda, deyirəm fələyin yanına yaxınlaşanda, təkərin geriyə dönən vaxtı var. Az ötən günləri say vətən oğlu, ömürdən yadigar qoy vətən oğlu, dünya belə qalmaz ay vətən oğlu, yoxsul ocağının yanan vaxtı var, yoxsul ocağının yanan vaxtı var. Sözünde düzü olmaz, müftar dünya, yalan dünya. Sözünde düzü olmaz, müftar dünya, yalan dünya. Kimsenin qeydine kalmaz, öz zorlasın çalan dünya, çalan dünya. Vilhanlı balasını bir alkış gelsin. Bak Azerbaycan'da elman var, gitar eser. Bak, ikinci elmanı gördüm. Eşk olsun. Yaşı az mı, sənəti böyüdü. Sağ ol, ayağın sayın. Sisaylardan bal getirir aramaz, aramaz. Haydi aşağı. Aramız ağaclardan derilimdir ayağlarımız. Sıfremizde nimetimiz varımız. Yiyek içek şerli olsun toy olsun. Bizim Tanrı Bey'imizin bu güzel toyu mübarek olsun, mübarek olsun. Öz elimin, öz obamın sədasına qurban olun, qardaş. Çoruqlumun, babəkimin qeyrətinə qurban olun. Azərbaycanım, məkanım, Osakçə kəndim, torpağına, sərvətinə, millətinə qurban olun. Deyirəm, yaz arzulu, yaz ürəkli, duz ürəkli, duz sürəkli. Bax, oğulları kimi mərd ürəkli sərvətinə, torpağına, millətinə qurban olun, Azərbaycanım. Lənkər hanım, Osakçə kəndim, Hamzala kəndim, torpağına, sərvətinə, millətinə qurban olun, qurban olun, qurban olun. Vay, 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 vay. Ay, deyirəyəm, əyəyəm, biləcəsin. Çabalımız, tarımız, boy seveksin bizim el ağlamaz, el ağlamaz. Ay dile gelsin, zeferimiz, el tazımız, mazerimiz, boy seveksin bizim el ağlamaz. Hamı gelsin, şerli olsun, toy olsun, bizim bu güzel günümüz mübarek olsun, mübarek olsun, mübarek olsun. Deyirəm sular geçsin, Naxçıvana, Şirvana. Sula gitsin Lənkərana, elimize, obamıza. Şöldüm
Yaş yayılıp toyhanemize bağlar. Hamı gelsin, şenli olsun, sıra olsun. Ay Müslüm ata sizin evladınızın bu güzel toyu mübarek olsun. Mübarek olsun, mübarek olsun. Ezinam toyhaneden, ey dostlar ben de hezanam toyhaneden. Allah Teala'dan arzu budur, Allah Teala'dan arzu budur. Sen elimizin subaylarda kurulsun, böyle bir toyhaneden, böyle bir toyhaneden. Kızım gülen dereydin. Kızım gülen dereydin. Derim ona bu mecliste oturan bu meclis ehline göndereydin. Allah Teala bu destenin de canına sağ eyleyeydin. Allah Teala zefer grubunda canına sağ eyleyeydin. Günler o günler olaydı hemşe, bu kendimize, bu yerimize, bu obamıza bile toylara geleydi. Ezler çiçeği olsun, gün olsun, bile çiçeği olsun. Aynaz, hamımız gelmiş işte. Hamımız gelmiş işte. Bu gözen gülmü, bu bari olsun. Sağ olun, var olun, Allah mübarek eylesin. Eşk olsun sizlere. Nazım sağ olun. Bu ya, dayansın ha? Yo yo, ha dayansın. Yo, hele saklıyım, hele böyle. Hele saklıyım. Videonu sil, videonu dayansın. Ben bu musikilerden sonra isterdim kudaların tebriklerini işitmek. Valideleri xeyirde olsun eşidək. Böyük məmniyyətdə mən bəy atası, hörmətli Müslüm atanı və onun çox hörmətli budası, gəlin atası, Xalis atanı. Bir daha təbrik edirəm və gözləriniz aydın olsun deyirəm, göz aydınlığı verirəm sizlərə. Və böyük məmniyyətdən bir tük sədaları altında, zəhmət olmasa, buyursunlar qudaları. Eşk olsun. Ve Zəfər qrupu adından ve bütün toya gelen qonaqlar adından sizleri təbrik edirəm. Gözləriniz aydın olsun, göz dolusu görəsiniz. En əsası balalar xoşbəxt olsun. Buyurun. Sağ ol ki mənə söz verdiniz, minnətdarım sizə. Birinci bütün qonaqlara minnətdarımı bildirirəm, xoş gəlmişsiniz. Gün ol gün olsun subayların toyunda inşallah. Hamınızı öpürəm, bağırma basıram. İkincisi de ki, bu ikilen gül balamı təbrik edirəm. Allah onlara xoşbaxt eləsin. Her iki tərəfə Allah xeyir versin. Sağ olun ki gəlmişsiniz, sağ olun. Allah xeyir versin, çox mübarək. Ben de bütün Osoçça kəndini salamlayıram. Hamına salamımı çatdırıram. Balaları da Allah xoşbaxt eləsin, sağ olun. Salam. Bir təbii alqış gəlsin, ben alqış gəlsin Məhdiz Əhlindən bu gözəl Mehriban Qudaların tərəfini. Təbrik edirəm. Yallah deyək, bir gözəl nəğmə ilə sizləri əksib edək Gözünüz aydın olsun ata ayana Siz feyiz verin kızla oğlana Gözünüz aydın olsun ata ayana Siz feyiz verin kızla oğlana Ata'na hürmetine ey oğul, ey oğul
qalan qurbanın olum. Səfini yeyləmə oğlum qurbanın olum. Yaxşı adətimə sən azad eylə oğlum. Ey mənim qanadım, ey mənim qulum. Qatınım, sevincimi gətirin mənə. Çünki ən müqəddəs canım atadır. Təhsilim, savadım, evim, eşiyim, şöhrətim atadır, şanım atadır. Ata əcdadımın kötüyünü çayı, ata ürəyimin haqqı harayı. Ata dövlət payı, ata nur payı, ürəyim atadır, canım atadır, şöhrətim atadır, şanım atadır. Eşk olsun, mən aqsaqqalı salamıram, qədər var olsun. Qoy nəsillərim bilsin diləklərim. Oğlum mən sənə dediklərimi sən de yüzüm adına nəsiyyət eylə. Oğul, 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 ey mənim qanadım, ey mənim qolum. Dinamata başa tac imiş, hər bir dərdə əlac imiş. Evlad başda pir olsa da, ölüncə ataya metod imiş. Gəlmədimizin babası, səni təbrik edirəm, aqsaqqal, gözün aydın olsun inşallah, elimizin üstündən əski olmayasan inşallah. Buyur.